Salam, hörmətli kanalın izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparatınız Xəyal Əzizovdur. Bu günlərim studiyamızın qonağı politoloq Natiq Miridir. Biz bugün Natiq bəy ilə ötən həftə Türkiyədə baş tutan referendumu müzakirə edəcəyik. Natiq bəy, salamlayıram sizi. Studiyamıza xoş gəlmisiniz. Təşəkkür edirəm bəy. Əleyküm salam. Natiq bəy, deməli Türkiyədəki referendumu yəqin izlədiniz. Nə gözləyirdiniz və bu referendumdan sizcə Türkiyə cəmiyyətində nə faydalar olacaq gələcəkdə artıq? Açığı, bəzi sosioloji sorğuların, xüsusilə də AKP hakimiyyətinə yaxın sosioloji sorğu sistemlərinin apardığı sorğulara o qədər də inanmırdım. Çünki 60%-in üstündə bir əvət nəticəsinin çıxmasını iddia edirdilər. Ancaq bir şey bəlli idi ki, 1923-cü ildən üzübəri Atatürk'ün qurduğu bir siyasi sistemlə çox az müddətdə psixoloji cəhətdən imtina etməyə xalq o qədər də hazır deyil. Ayrıca hakimiyyətin qarşısında açığı təkcə əvətçi və hayırçılar deyil, eyni zamanda hayrı müdafiə edən çox ciddi qlobal güclər də mövcud idi. Bilirsiniz ki, Avropa Birliyi məkanı, Amerika Birləşmiş Ştatları, eyni zamanda FETÖ-şü kimi qlobal bir şəbəkə, eyni zamanda terror şəbəkələri bütövlükdə bu məsələnin arxasındaydılar və bütün təzyiq və qorxu içərisində əslində bu referendumda hayır demək üçün çox ciddi surətdə hazırlaşırdılar. Və onu da nəzərə alın ki, paralel olaraq təbii ki, bu qlobal şəbəkələrin dövriyyə buraxdığı çox ciddi maliyyə imkanları da var idi ki, biz bunu seçki prosesində də izlədik. O mənada ki, fikir verdinizsə, bugünləri Avropa məkanı seçki prosesinin o qədər də demokratik keçmədiyinə iddia edir. Ancaq biz seçki prosesi boyunca bütün qlobal şəbəkələrin Türkiyədə mövcud olan elektron kütləvi informasiya vasitələri, başda da D kanalı, Fox, Star, Show kimi çox populyar kanallar tək adam modeli kimi bir şuar roliki sürdürdülər. Və bu, təbii ki, ictimai rəyə təsirsiz ötüşə bilməzdi. Yəni, bilavasitə təbii ki, psixoloji cəhətdən insanlara təsir edirdi. Ayrıca, yeni siyasi sistemin bundan sonra necə olacağı, bütövlükdə bunun Türkiyə toplumuna yarayıb yaramayacağı əndişəsi də toplumda olduğu üçün düşünürəm ki, referendumun nəticələri tam normal bir nəticə idi. Hər bir halda mən yenə də düşünürəm ki, 51%-lə Türk toplumu özündə güc tapa bildi ki, yeni bir siyasi sistem modelinə keçmək üçün əvət dedilər və inşallah düşünürəm ki, bu bundan sonra çox sürətli və qətiyyətli konkret qərarlarla Türkiyəni bundan sonra daha irəli daşımaq mümkün olacaq. Mən bu fikrin müdafiəçilərindənim. Natiq bəy, indi qeyd elədiniz, yəni düşünmürdünüz ki, yəni Türkiyə xalqı yəni Atatürk'ün qoyduğu ideyalardan belə uzaqlaşmaq haqqında fikirləri olsun. Yəni siz bu referendumu Atatürk ideyalarından Türkiyənin uzaqlaşması kimi hesab edirsiniz? Yəni bildirirdilər ki, yəni cümhuriyyətin süqutudur bu, nədir? Yəni bir sıra fikirlər. Qətiyyən söhbət cümhuriyyətin nə süqutundan getmir, nə də Atatürk'ün ortalığa qoyduğu ideyalardan imtinadan getmir. Söhbət idarə etmədə siyasi sistemin dəyişilməsindən gedir. Məsələn, bilirsiniz ki, uzun müddət Türkiyədə parlament üsulu idarəsi mövcud idi. Ancaq bugün artıq Cumhurbaşqanlığı, yəni prezident üsulu idarəsinə keçdilər ki, bunlar da idarə etmədə fərqli sistemlərdir. Əgər əvvəlki sistemdə, deyək ki, müəyyən şura, yəni bir neçə insanların birlikdə qərar qəbul etmə və qarşılıqlı nəzarət sistemi mövcud idisə, indi artıq prezident çox böyük səlahiyyətlər almaqla çox sürətli
və qəti qərarlar qəbul etmək imkanına malik olacaq. Və düşünürəm ki, əslində uzun müddət Türkiyənin önündə duran bəzi əngəlləri məhz bu qətiyyətli və sürətli qərarlarla aşmaq mümkün olacaq. Ona görə də düşünürəm ki, yaxın 10 illikdə bunun çox ciddi, müsbət mənada təsirini Türkiyə və bütün dünya görəcək. Mən buna əminim. Natiqə, bəyək qeyd edirsiniz, yəni Avropa təşkilatları seçkidə saxtakarlıq, yəni normal keçmədiyini bildirirlər. Mən nəzərimə çarptı, ATƏT də bildirdi ki, yəni bu standartlara uyğun keçməyib, amma konkret heç bir fakt yəni ortada yoxdur. Yəni siz də yəqin müşahidə etdiniz ki, yəni sadəcə olaraq möhürlənməmiş bültenlər məsələsi var. Yəni o da bültenlər, yəni CHP də, MHP də, onlar hamısı da yəni ki, bu yox deyənlər sırasında başına duran CHP də yəni bildirib ki, bu bültenlər kənardan gəlməyib. Yəni bu hamısı məntəqədə olub, sadəcə ola bilər səhlənkarlıq da, ola bilər hansısa bir səbəblərə görə bunlar möhürlənməyib. Amma bunu əsas gətirərək bunu əsas gətirib demək olarmı ki, yəni seçkilərdə bilərəkdən bu saxtalaşdırma qeydə alınıb. Əvvəla bilirsiniz ki, hələlik bu araşdırma prosesi Türkiyədə gedir. Yəni ATƏT-in mütəxəssisləri bilavasitə bu məsələ ilə, bu araşdırma ilə məşğuldurlar. Ancaq bəri başdan deyim ki, bu bir mənalı olaraq Avropa qurumlarının Türkiyəyə bütövlükdə Ərdoğan hakimiyyətinə olan qərəzli münasibətdir. Bu bir mənalıdır. Niyə? Çünki bütün Avropa, Avropa Birliyi bildiyimiz kimi referendumun keçirilməsinə, bütövlükdə siyasi sistemin dəyişilməsinə qarşı idilər. Bunu bir mənalı olaraq Türkiyə məmurlarının, başda da prezident olmaqla, Avropada yaşayan türk vətəndaşlarla görüşünə maneçilik törətməklə ortaya qoydular. Hansı ki, bu insan hüquqlarına qarşı əks bir mövqe idi. Bilirsiniz ki, prinsipial olaraq Avropa insan hüquqları və demokratiyadan yana danışan bir siyasi coğrafiyadır. Ancaq nədənsə Türkiyəyə gələndə bu cür məhdudiyyətlər ortalığa qoymaqla göstərdilər ki, özlərinin geosiyasi maraqları gərəkdirəndə hətta insan hüquqları və demokratiya belə çox asanlıqla Avropa məkanında göz ardı edilə bilir. Bu məsələnin birinci tərəfi. O ki, qaldı seçki prosesində. Bəli, seçki prosesində ola bilsin ki, hakimiyyətlə müxalifət arasında müəyyən, deyək ki, siyasi imkanlarda start vəziyyəti bərabər olmayıb. Bu, təbii belədir. Çünki hər bilirsiniz ki, hakimiyyətin resursları daha çox olur. Ayrıca onu da nəzərə almaq lazımdır ki, seçki prosesində müxalifətə başda Cumhuriyyət Xalq Partiyası və HDP olmaqla digər bütün siyasi və qeyri-siyasi ünsürlərə qlobal maliyyə şəbəkələrindən çox ciddi dəstəklər oldu. Ayrıca bu qlobal şəbəkələrin Türkiyədə olan televiziyaları bütün seçki prosesində bilirsiniz ki, çox ciddi reklam roliklərlə İctimai Şura istədiklərini yeridə bildilər. Bilirsiniz ki, tək adam modeli deyə insanları qorxutmaqla hayra təşəbbüs təşviq edirdilər. Yəni, siyasi mübarizənin bundan artıq başqa hansı vasitələri var? O ki, qaldı insanlarla birbaşa təmaslara. Bilirsiniz ki, Cumhuriyyət Xalq Partiyası liderləri və bütün funksionerləri demək olar ki, Türkiyənin əksər əyalətlərində çox ciddi mitinqlər keçirdilər və insanlarla görüşdülər və istədiklərini insanlara anlatmağa çalışdılar. Ayrıca bir şey də mən çox ciddi surətdə vurğulamaq istəyirəm ki, fikir verdinizsə, nədənsə hayırçılar Cənubu Şərqi Türkiyədə, yəni bilavasitə kürdlərin yaşadığı bölgələrdən çıxdılar. Və digər hayırçılar paralel olaraq bilirsiniz ki, İran, Suriya və İraqla həmsərhəd olan bölgələrdə yaşayan əhalidən ibarət oldu. Mənə elə gəlir ki, bunların özü çox böyük bir məsələdir və bu qətiyyən diqqətdən kənarda qalmamalıdır. Niyə mən bunu deyirəm? Ona görə ki, bu toplum, bu insanlar bilavasitə göstərdi ki, bundan sonra da qlobal şəbəkələrin əlində Türkiyədə ictimai siyasi vəziyyəti pozmaq üçün təhdid edici alət ola bilərlər. Ona görə də bu referendumun nəticəsindən sonra
Başda prezident Erdoğan olmaq şərti ilə AKP hakimiyyəti mütləq mənada təkcə əvəzçiləri deyil, həm də hayırçıları qucaqlaya biləcək bir siyasət ortalığa qoymalıdırlar. Bunun alternativi Türkiyədə yoxdur. Niyə? Çünki Türkiyə xaricdə güclü olması üçün mütləq mənada daxildə güclü olmalıdır. Bunun üçün Türkiyə toplumu bir bütün olmalıdır. Və buna yönəlik siyasət olmalıdır ki, mən düşünürəm ki, Erdoğan hakimiyyəti də bu yöndə siyasət yürüdəcəklər. Natiq bəy, deməli, bir şey də yəqin nəzərinizə çarpdı sizin. İstanbul, Ankara, İzmir kimi böyük yerlərdə AKP yəni, səs ala bilmədi, yəni orada məğlub oldu. Yəni bu burada nəyə görə, burada nəyə görə siz də səsləri itirdi? Yəni burada belə deyək, ehtimallardan da biri də oldu ki, bu FETÖ məsələsində Erdoğan ən böyük səsi burada itirib. Yəni bu məsələdə nə qədər insanlar həbs olunub, nə qədər insanlar işdən çıxarılıb, onların yaxınları, qohumları, dostları çevrə Erdoğana qarşı olduğuna görə burada səs itirib. Yəni sizcə bu doğru ehtimaldırmı? Əslində, bu amil çox ciddi bir amildir və bunu biz qəbul etmək məcburiyyətindəyik. Çünki bilirsiniz ki, bu çetələrin böyük əksəriyyəti mərkəzi şəhərlərdə yerləşirlər. Çünki mərkəzi şəhərlərdə maliyyə imkanları, maliyyə qazanmaq imkanları daha böyükdür. Ayrıca bilirsiniz ki, mərkəzi şəhərlərdə, eyni zamanda İstanbulda 10 milyonlarla insan yaşayır və burada çox böyük bir seçici kütləsi var. Onu da nəzərə almaq lazımdır ki, şəhərlərdə yaşayan toplum əyalətlərdəki insanlar kimi mühafizəkar deyil. Ona görə də bu insanları əslində bu insanlar daha çox bilirsiniz, onları fikirlərini, siyasi fikirlərini müəyyən istiqamətə sürüşdürmək qlobal şəbəkələr üçün daha asandır. Ona görə də mən düşünürəm ki, ilk dəfə olaraq AKP hakimiyyəti 2002-ci ildən bu yana iki mərkəzi şəhərdə, Ankarada və İstanbulda uduzdu və bu, mənə elə gəlir ki, AKP hakimiyyət üçün çox böyük bir siqnal olmalıdır. Ayrıca təkcə AKP səs itirmədi, eyni zamanda bilirsiniz ki, Milliyyətçi Hərəkət Partiyasının da Ankarada çox ciddi bir səsi vardı ki, Ankarada MHP də çox ciddi səs itkilərinə məruz qaldı. Və bu yöndə mən düşünürəm ki, həm AKP, həm Milliyyətçi Hərəkət Partiyası və digər bütün siyasi qurumlar bu referendumun nəticələrindən çox ciddi siyasi ibrət almaqla partiya daxili demokratiyanı da gücləndirmək haqqında mənə elə gəlir ki, düşünməlidirlər. Ayrıca bu günləri tək adam hakimiyyəti deyə-deyə toplumu gözünü qorxudurlar. Ancaq mən düşünürəm ki, AKP hakimiyyəti əksinə bundan sonra daha demokratik addımlarla toplumu qucaqlayacaq siyasi qərarlar verməkdə davam etməlidir ki, toplumu bütünləşdirmək mümkün olsun. Deməli, burada HDP məsələsi də var. Bu, yəni ki, tək adam, yəni ki, prezidentli idarə üsulu deyilənə, yəni ki, ehtimallara görə kürdlərin belə deyək də, şanslarını, səlahiyyətlərini məhdudlaşdıracaq. Çünki artıq belə deyək də, parlament idarə üsulu olmadığına görə, yəni parlamentin daha da təsiri olmadığına görə artıq deyilənə görə artıq kürdlərdə biraz etirazlar artacaq yəni buna bağlı. Yəni onu da gördü, bunların əsas yox deməyinə səbəb elə buydu. Sizcə bu məsələdə necə olacaq? Yəni PKK məsələsi daha da qabaracaq Türkiyədə yoxsa bu tək prezident idarə üsulu bu artıq PKK problemi Türkiyədə həllinə səbəb olacaq yoxsa? Əslində parlament üsul idarəsini həm Türkiyədə, həm də Azərbaycanda müdafiə edən siyasi qüvvələr var. Və onların müəyyən iddiaları var ki, parlament üsul idarəsi daha demokratikdir və insan hüquqlarının qorunması və dövlətin qollarının qarşılıqlı nəzarət sisteminin mövcudluğu baxımından daha münasib bir siyasi modeldir. Ancaq gəlin düşünək, Menderes kimi demokratik bir baş naziri boğazından asan həmin parlament üsul idarəsi deyildi. Ayrıca Menderes'i həbs edib həbsxanada olmazın biyabırçı işgəncələr verən həmin parlament üsul idarəsi olan Türkiyə deyildi. Ayrıca bu günə qədər PKK terrorçularına qarşı məgər Amerika Birləşmiş Ştatlarından icazəli şəkildə
Türkiyə dövləti mübarizə aparmırdı və Amerikadan hər hansı bir siyasi təzyiq və bəyanat gələn kimi dərhal PKK-ya qarşı mübarizə dayandırılırdı. Bütün illərdə biz bunu müşahidə etmişik. Və bugün çox maraqlıdır ki, güclənən Türkiyə bir göz qarşısındadır və nə Amerika Birləşmiş Ştatları, nə Avropadan gələn siyasi təzyiqlərə fikir vermədən terror ünsürlərini çox ciddi surətdə bitirməkdədir. Bilirsiniz ki, artıq PKK terroru bitmək üzrədir. IŞİD-i demək olar ki, Türkiyə toplumundan tamamilə silib bitirmiş vəziyyətdədirlər və buna uyğun olaraq digər terror ünsürləri artıq Türkiyədə nəfəs ala bilmirlər. Əksinə mən düşünürəm ki, prezident üsulu idarəsindən sonra daha sürətli və qətiyyətli qərarlarla PKK terrorunu tezliklə nəinki Türkiyədə, hətta Türkiyənin sərhədləri boyunca bitirəcəklər. Biz bunu Türkiyədə, Şimali İraqda, eyni zamanda PKK-nın indiki yuvası olan Sincarda belə əmin olun ki, bitirəcəklər. Və bununla proses bitməyəcək və qətiyyətli qərarlarla düşünürəm ki, Fərəd qalxanı prosesi çərçivəsində yeni qalxanlar, yeni hərbi əməliyyatlar görəcəyik ki, PKK-nın Suriya qolunun bitirilməsi yönündə də çox ciddi hərbi addımlar atılacaq. Ancaq əvvəllər bunu etmək mümkün deyildi. Niyə? Çox ciddi əngəllər vardı. Niyə? Çünki koalisyon hökumətləri bilavasitə məhz xaricdən təşkil olunurdu və lazım olanda da həmin koalisyon hakimiyyəti dərhal çox asanlıqla buraxıla bilirdi. Və bütün biz bunları Türkiyənin bu günə qədər olan koalisyon hakimiyyətləri dövründə müşahidə etmişik. Ancaq bundan sonra artıq belə şeylər olmayacaq və düşünürəm ki, ən azından Türkiyənin toparlanması üçün və Türkiyədə olan ingilis çocuqlarını tamamilə hakimiyyətdən və xüsusi xidmət orqanlarından təmizləmək üçün mütləq mənada bu cür keçid formasına ehtiyac vardı ki, bugün qətiyyətli qərarla bunu Türkiyə prezidenti, Türkiyə hakimiyyəti və Türkiyə toplumu etdi. Ona görə də mən düşünürəm ki, Türkiyə dövlətini, Türkiyə toplumuna buna görə təbrik etmək olar. Natiq bəy, yəni dediniz ki, qətiyyətli addımlar atacaq PKK məsələsində bağlı. Amma biz bilirik ki, yəni, PKK yəni, öz başına deyil, yəni bunun xaricdən havadarları var. Türkiyənin gücü buna çatacaqmış yəni ki, bu havadarların da yəni ki, zərərsizləşdirə bilsin, yəni onun təsirini azalda bilsin. Yəni onlar silahdır, puldur, bütün yardım edirlər yəni Türkiyə. Yəni gücü çatacaqmış yəni bütün bu təsiri azaltsın. Əslində sıfıra indirsin belə. Siz məsələnin tamamilə mərzinə gəlib çıxdınız. Bu günləri Avropa Birliyi ATƏT seçkini demokratik saymırsa, Avropanın standartlarına uyğun saymırsa, demək ki, bir Türkiyədən istəkləri var. Söhbət bundan gedir. Niyə demokratik saymadılar? Baxmayaraq ki, seçki çox demokratik keçirildi. Yəni, bunun bütün dünya izlədi. Demək ki, siyasi bazarlığa oturacaqlar və Türkiyə hakimiyyətindən Avropa məkanının, Avropa Birliyinin istəklərinin yerinə yetirilməsini istəyəcəklər. Amerika Birləşmiş Ştatları prezidenti, bilirsiniz ki, hakimiyyətə gələndən bəri öz gözlənilməzliyi ilə seçilir. Ancaq buna rəğmən fikir verdinizsə, əvvəlcə bəyan etdilər ki, ATƏT-in son açıqlamasını gözləyəcəklər və bundan sonra referenduma münasibət bildiriləcək. Ancaq nədənsə sonra oturub düşündülər ki, Rusiyanı qabaqlayacaq bir addım atmaq lazım idi və əslində Trump gecə Türkiyə prezidentinə zəng edib referendum vasitəsilə təbrik etməsi mənə elə gəlir ki, çox ciddi geosiyasi və qabaqlayıcı bir addım idi. Niyə? Çünki Türkiyənin Rusiyaya deyil, bir barmaq Amerika Birləşmiş Ştatlarına yaxın olmasını təmin etdilər bununla. Və bütün bu proseslərin hamısı göstərir ki, Türkiyə bugün nəinki regionda, həm də qlobal səviyyədə vaz keçilməz bir ölkə halına gəlib. Ancaq Türkiyənin, PKK-nın və digər terror alətlərinin arxasında duran güclərə qarşı dura bilməsi üçün mütləq mənada daxildə güclü olmalıdır. Daxildə Türkiyə güclü olacaqsa, əmin olun ki, bütün bu qlobal şəbəkələri neytrallaşdırmaq üçün Türkiyənin gücü yetəcək.
Bunun üçün bütün demək olar ki, Türkiyənin daxilində iqtisadi, siyasi, hərbi cəhətdən bütün hazırlıqlar görülür. Əgər dünənə kimi Türkiyə silah və təchizat baxımından 80% digər ölkələrdən, xüsusilə qərb dünyasından asılı idisə, bu gün rəqəmlər əksinədir. Bu gün yalnız 20% asılıdır. 80% bütün təchizatı bilirsiniz ki, Türkiyə özü təmin edir. Eyni zamanda ticari və iqtisadi yöndə də Türkiyə çox sürətli qərarlar qəbul etməklə yaxın 5-10 ildə çox böyük sıraşlar əldə edəcək. Ona görə də mən düşünürəm ki, bütün bu hədəflərə Türkiyə çatacaqsa, əmin olun ki, terror da bitiriləcək və bunun arxasında duran bütün qlobal şəbəkələr də Türkiyənin ayağına gələcək. Buna qətiyyən şübhəniz olmaz. Avropa Birliyi-Türkiyə münasibətləri bəs hansı səviyyədə olacaq? Yəni, Türkiyənin yaxın perspektivdə bu təşkilata üzv olmaq perspektivi varmı sizdə? Qətiyyən, Türkiyə heç bir zaman Avropa Birliyinə üzv olmayacaq. Ona görə yox ki, Türkiyə bunu istəmir. Avropa Birliyi bilirsiniz ki, bir xristiyan klubudur. Bu bir mənalı belədir, gəlin bunu gizlətməyək. Verilən mesajlar, olunan etiraflar və Avropanın ipini çəkən bir çox böyük ölkələr var ki, Almanya, Fransa kimi ölkələr. Bunlar da etiraf edir ki, Türkiyə heç bir vəclə müsəlman toplumu ilə Avropa Birliyinə üzv ola bilməz. Ancaq Avropa məkanı Türkiyə üçün çox önəmli bir məkandır. Bu, iqtisadi, ticari baxımından Türkiyə üçün çox böyük bir önəm daşıyır. Texnoloji cəhətdən Türkiyə üçün çox böyük bir önəm daşıyır. Düşünürəm ki, seçkiyə qədər seçki prosesində olan ritorikalar, sərt ritorikalar artıq getdikcə obyektiv olaraq müəyyən qədər yumşalacaq və bundan sonra düşünürəm ki, danışıqlar prosesi başlayacaq ki, bu da gələcəkdə Avropa Birliyi və Türkiyənin yenidən köhnədə əskidə olduğu kimi əməkdaşlığına gətirəcək. Yəni, bir növ strateji əməkdaşlıq yönündə bu proses davam edəcək və buna şübhəniz olmaz. Bəs Azərbaycan-Türkiyə münasibətləri bundan sonra hansı səviyyədə olacaq? Yəni, Qarabağ məsələsi olsun, yəni, Türkiyə dediniz daha da gücləndi yəni, bu referendumdan sonra. Yəni, güclənən Türkiyə Ermənistana qarşı daha da sərt formada təzyiqlər göstərəcəkmi sizcə? Güclənən Türkiyə təkcə Avropada, Avroatlantik məkanda, Asiyada, Yaxın Şərqdə deyil, güclənən Türkiyə həm də Qafqazda çox ciddi bir güclü geosiyasi faktor olacaq. Və əmin olun ki, güclü Türkiyə ortada varkən Dağlıq Qarabağ problemini həll etmək bizim üçün daha rahat olacaq. Niyə? Çünki Rusiya kimi bir dünya gücü ortada olacaqsa, ortada bir də regional həll edici geosiyasi faktor olan bir Türkiyə olacaq. Ona görə də mən düşünürəm ki, Türkiyə nə qədər güclü olacaqsa, əmin olun ki, Azərbaycan o qədər güclü olacaq. Və Türkiyə hər bir zaman Azərbaycanın yanında olacaq. Yəni, bu əski dönəmdə, parlament üsulü idarəsi dövründə Azərbaycanı müdafiə etməyən Türkiyə indiki dönəmdə, yəni prezident üsulü idarəsi dönəmində bütün zamanlarda hər vəclə Azərbaycanın yanında olacaq. Buna əmin olun. Oldu Natiq bəy, bizə ayrılan efir vaxtı burada sona yetdi. Natiq bəy, sizə də studiyamıza gəlib müzakirədə iştirak etdiyinizə görə təşəkkürümü bildirirəm. Sağ olun, hörmətli kanalın sizlə izləri, növbəti görüşlərə dək.